Düşünürəm ki, bütün tamaşaçılar da elə səninlə bərabər əl hərəkətlərini də təkrar elədilər. Əziz tamaşaçılarımız, bilirsiniz ki, bu günlərdə biz hələ ki həm xanımlarla, həm də oğlanlarla bir yerdə yeni elementlər öyrənirik. İstəyirəm ki, salamlarımı çatdırım. Səmrə, gəl yanıma. Bizi izləyən hər gün rəqs dünyası verilişini izləyən dostlarıma, tamaşaçılarıma buradan salamlarımı göndərirəm. Hansılar ki, onlar elə dünya Azərbaycanlarıdır ki, dünyanın hansı ölkəsində yaşasalar da Güney Azərbaycan televiziyasını izləyirlər, baxırlar və bizim verilişi də dəstəkləyirlər. Onlara buradan qucaq dolusu sevgilərimi, salamlarımı çatdırıram. Salamlayıram Güneydə yaşayan bütün dostlarımı, Təbrizdə yaşayan Azərbaycanlı dostlarımı, Tehranda yaşayan bütün rəqs sevən insanları, Ərdəbildə yaşayan insanları, Sarabda, Urmiyada, Makıda, Mərənddə, Miyanada, Qaraçayda, Qoşaçayda, Zəncanda, Həmədanda, Qəzvində, Qaradağda, Mərənddə bütün yaşayan, Güneydə yaşayan nə ki dostlarım var, Güney Azərbaycan televiziyasını izləyən tamaşaçılar ki var, onları buradan salamlayıram. Bakıda yaşayan bütün rəqs sevənləri, rəqs kollektivlərin hamısını salamlayıram Səbinə ilə bir yerdə. Əziz tamaşaçılarımız, bu günləri bizimlə bərabər keçirdin. Biz elə Novruz bayramına doğru gedirik. Artıq çərşənbələrimizin biri də oldu. Növbəti çərşənbə axşamlarında da gözəl rəqs kollektivlərimiz bayram axşamlarında da olacaq. Ona görə elə həmin bayramları bizimlə bərabər, Güney Azərbaycan televiziyası ilə bərabər keçirdin. Bax belə, əziz tamaşaçılarımız, istəyirəm ki, bir elementi də sizinlə öyrənək. Bu hansı hərəkətimiz olacaq Səbinə? Ayaq elementini artıq sizinlə öyrəndik, taban, pəncə. Həmin hərəkətlə başqa bir əl elementimiz olacaq. Taban, pəncə, pəncə. Bax, bu yerişi sonra sol ayaqla öyrəndik. Bir ayağımız taban, digər ayağımız pəncə. İndi öyrənirik əlimizi. Sol əlimizi açdıq. Sağ əlimiz gəlir biləyimizə doğru bir. Sonra gəlir dirsəyimizə 2, sonra çiynimizə, başımızın üstündən açırıq 3, 4. Bir deləyək. 1 və hər tərəfə gedəndə əlimizi döndəririk. 2, 3, əlimiz başımızın üstündən getdi, 4. İndi o bir əlimizə nə eləyək? 1, 2, 3, əllər 4. 1, 2, 3, əlimizi qaldırdıq, 4. 1, 2, 3, 4. Əlimizə baxırıq, 1, 2, 3, əllər qalxdı, 4. 1, 2, 3 və 4. Gəlin, ayaqla eləyək, ayağımızı saxlayırıq. Eləyirik, 1, 2, 3, 4, 1, 2, 3, 4, sağ, 2, 3, əlimizi başımızın üstündən qaldıranda əlimizə baxırıq, 2, 3 və 4, 1, 2, 3, 4, 1, 2, 3 və 4. Aha, bu hərəkəti həm də 4-cü vəziyyətdə də eləyə bilərik. Əllərimizi saxladıq. 1, biraz əyilirik. 2, 3, 4. 1, 2, 3, 4. 1, 2, 3, əllər qalxdı, 4. 1, 2, 3 və 4. Məsələn, oturaqda da eləyə bilərik, yerdə oturaq vəziyyətdə də. Oturmağa əziz tamaşaçılarımız diqqətlə baxın. Kimsə ola bilər arxadakı ayağının üstündə otursun. Elə olmaz. Bədənimizi düz saxlayırıq. Eləyirik. 1, 2, çiynimizə əllər qalxdı. 4. 1, 2, 3, ələ baxırıq. 4. 1, 2, 3, 4. 1, 2, 3 və
4. Aha. Deməli, bu hərəkətə tamaşaçılarımız həm ayaq üstə, həm 4-cü vəziyyətdə, həm də oturaq vəziyyətdə elementi eləyə bilərik. İstəyirəm ki, son olaraq bir də fırlanma elementini göstərim. Sonra fırlanma, gələn dərsinizdə fırlanan əlləri göstərəcəyim. Bugünkü dərsinizdə ayaqları göstərirəm. Deməli, sol ayağımızı qoyuruq qabağa 1. Biraz yana qoymuruq, arxaya qoyuruq ki, fırlananda yıxılmayaq. 3, 4. İndi sağ ayağımızı qoyuruq biraz arxaya 1, qalxırıq barmaqlarımızın ucuna 2, fırlandıq 3. Ayağımızı qoyduq 1, fırlandıq 2. Arxaya qoyun ki, əziz tamaşaçılarımız yıxılmayasız, ola bilər kimsə indi evdə eləyir, yıxıla bilər. Yaxına qoysaq, yıxılacaq. Arxaya 1, fırlandıq 2, 3, fırlandıq 4, 1, fırlanırıq 2, 3, fırlandıq 4. Aha, bugünkü dərsimizdə əziz tamaşaçılarımız sizinlə iki yeni element öyrəndik. Həm fırlanmanı, həm də bir element ki, hansı ki onları 4 vəziyyətdə eləmək mümkündür. Aha, əziz tamaşaçılarımız növbəti dərslərə qədər deyirəm. Son olaraq istəyirəm bir daha musiqimiz səslənsin və dərsimizin sonunda da hərəkətləri eləyək. Siz də bizə qoşulun. Sizinlə sağollaşıram, növbəti dərslərə qədər deyirəm. Sabah mütləq gələcəm. Gözləyin. Thank you.